Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibəyli Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunun Elmi Fond və Ekspozisiya şöbəsinin İçəri şəhərdə yerləşən muzey sərgi zalı ilə tanış olub. Akademiya uğrunda islahatların həyata keçirildiyini qeyd edən akademik İsa Həbibəyli rəyasət heyəti tərəfindən daxili imkanlar hesabına əlavə maliyyə vəsaiti tələb olunmadan Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunun bazasında, Arxeologiya və Antropologiya İnstitutunun Tarix İnstitutunun bazasında isə daxili imkanlar hesabına Tarix və Etnologiya İnstitutunun yaradılması haqqında AMEA-nın ümumi yığıncağı qarşısında vəsatət qaldırılıb. Akademik İsa Həbibəyli diqqətə çatdırıb ki, yeniləşən akademiya istiqamətində başlıca məqsədlərdən biri də Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunun İçəri şəhərdə yerləşən muzey sərgi zalının müasir dünya muzeyi tələblərinə cavab verən səviyyədə yenidən qurulmasından ibarətdir. Cari ilin iyul ayının əvvəllərində Balqarstana səfər etdiyini xatırladan AMEA rəhbəri səfər çərçivəsində ziyarət etdiyi Balqarstan Elmlər Akademiyasının Tətbiqi Morfologiya, Patologiya və Antropologiya İnstitutunun nəzdində fəaliyyət göstərən Milli Antropologiya Muzeyi ilə tanışlığı və iş şəraiti barədə məlumat verib. Həmin qurumla qarşılıqlı əməkdaşlıq imkanlarının müzakirə edildiyini və onların təcrübəsindən yararlanmağın faydalı olacağını söyləyib. Sonra Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunun baş direktoru vəzifəsini icra edən tarix üzrə fəlsəfə doktoru dosent Fərhad Quliyev muzey sərgi zalı barədə AMEA rəhbərinə məlumat verib. Bildirib ki, respublika ərazisində aparılan arxeoloji qazıntılar zamanı aşkar edilmiş nadir arxeoloji, eləcə də antropoloji materiallar toplandıqdan, qeydiyyata salınıb, sistemləşdirilib öyrənildikdən sonra bu muzey vasitəsilə cəmiyyətə təqdim olunur. Sonda akademik İsa Həbibəyli Arxeologiya, Etnografiya və Antropologiya İnstitutuna bir sıra tapşırıqlarını verib. Leyli Namiqqızı, Fərid Həşimov, Vaqif Vahabzadə, Elm TV.